Ben bu kentler adı necədir? Bana bu gösterdiğiniz yerler necədir? Bak ora Şıxlar kəndidir. Bura, qəbirsanlıq. Şıxlardır, bura qərvətdir. Aha, bura hansıdır qərvət? Baş qərvət. Hansı, hansı? Deyə bak bura. Bak bura qərvətdir, deyə ora Şıxlardır. Bura Şıxlardır. Deyə, onu hansı ermənilər. O qəbirsanlıq bizdədir. Hə. Şimdi bura ermənilərdə olan ərazidir. Tam bura, bura. Bak, indi siz durduğunuz yer və qarşıdakı yer. Biz durduğumuz yer Mirəşəlli kəndidir. Karşıda, karşı tarafta qərbə işğaldan. Atırlar, niye yaratmıyorlar? Cemaat bir gidende atırlar. Qəbir üstüne çıkanda o bayramlarda atırlar. Hatta indi de atılma ihtimalları var da. Hə, hər saniye, hər dəqiqə onları atmağa yetişir.